Almarket'te bol məhsul, bol çeşid var. 13 avqusta qədər seçilən və sevilən məhsullara möhtəşəm indirim var. Təzə fürsətləri qaçırmayan kampaniyası günlərində 200 milli vitamin meyvə şirələri 49 qəpik, Alpin Gold şokoladları 1 manat 59 qəpik, 7 avqustdan 13 avqusta qədər 5 kiloqramlıq Ariel avtomat yücü tozu 15 manat 89 qəpik. Hər həftə sonu təzə və təravətli meyvə tərəvəzlərə möhtəşəm indirim var. Ailəniz üçün keyfiyyətli məhsullar ekonom qiymətlərlə evinizə yaxın Almarket'te var.